Sürətli Kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu molar qatlıqdır. Molar qatlıq videosu ilə bağlı nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Bu video ərzində biz molar qatlığının nə olduğunu aydınlaşdırırıq, molar qatlığı necə hesablandığına baxırıq, molar qatlıq üçün qarıştırma düsturlarını veririk və molar qatlıq aid bəzi məsələ həllərinə nəzərdən keçiririk. Videomuza keçmədən əvvəl qeyd eləmək istəyirdim ki, saytımız artıq hazırdır. Saytımızda kanalımızda yerləşdirilmiş video materiallar nizamlanmış şəkildə təqdim olunur və həmçinin bu materiallara köməkçi vasaitlər, hansı ki, onları burda yerləşdirmək mümkün deyil, onları ora əlavə etmişik. Bu köməkçi vasaitlər dərs slaydlarımız, yəni hal-hazırda üzərində danışdığım videoların slaydları və bundan başqa da həmin videolar üzrə kvizlərimiz, videoların nizamlanmış forması, yəni tədris proqramımız və sair ekipə materiallar yerləşdirilib. Saytımızın linki açıqlama bölməsindədir. Oradan daxil olaraq saytımıza göz gəzdirməyinizi məsləhət görürəm. İlkin dəyərləri aydınlaşdıraq ki, molar qatlıq necə hesablanır. Molar qatlığın necə hesablandığını başa düşmək üçün təsəvvür eləyək ki, hər hansı bir kimyavi stəkanımız var və həmin kimyavi stəkanın içərisi 1 litr həcmindəki məhlulla doldurulmuşdur. Həmin məhlulda həll olmuş maddənin mol miqdarı əgər 1 mol olarsa, o zaman biz həmin qabın içərisindəki məhlula 1 molar qatlıqlı məhlul deyə bilərik. Yəni 1 molyar qatlıqlı məhlul odur ki, həmin məhlulun hər 1 litr həcmində 1 mol miqdarında maddə həll olmuş olsun. Bunun sonra qeyd edəliyik ki, qatlıq bərabərdir, C = nü bölünsün V. O demə o bu o deməkdir ki, həll etdiyiniz maddə mollarının sayını məhlulun həcinə bölərək molar qatlığı əldə edə bilirsiniz. Buradayı vahidlər də çıxır artıq. Əgər həll etdiyiniz maddə mollarının sayını mollə işarətsəy, məhlulun həcmi neçə litr desək, bu zaman molar qatlığın vahidi 1 mol bölünsün litr və ya 1 molar olaraq tapılmış olur. Bundan başqa qeyd edəliyik ki, mütləq maddə mollarının sayı tapılmalıdır və bunun çündə kiçiyəm böl böl yəm düsturundan, yəni maddənin qramla verilmiş kütləsini onun molar kütləsinə bölmə düsturundan istifadə edə bilərsiniz. Əgər bu düsturu istifadə etməklə bağlı və ya molar kütlə ilə bağlı hər hansı bir çətinliyiniz varsa, bizim bu mövzuda hazırlanmış olan əlavə video dərsimizi izləməyi sizə şiddətlə tövsiyə edirik. Bundan sonra qeyd edək ki, əgər sizin əlinizdə birbaşa qramla kütlə varsa və onu molə çevirmək istəmirsinizsə, bu zaman kiçiyəm bölünsün, böyüyəm vurulsun, V dəsturdan istifadə edə bilərik və bu zaman da burada kiçiyəm maddənin qramla kütləsi, böyüyəm onun molar kütləsi vəsə o məhlulun həcmi olmuş olur. Əlavə qeydlərimiz var, bunları mütləq qeyd etmək lazımdır. Hesablama apararkən millilitrlə verilmiş həcmləri mütləq litrlə ifadə etməyiniz məsələdir, çünki molar qatlığın düsturu millilitrlə deyil litrlə işləyir. Yəni bu şəkildə başa düşək şey bunu. Modellərin miqdarı qramla verilə bilər və siz onu mütləq şəkildə mola çevirməlisiz və bunun üçün də düsturu yuxarıda vermişdik. Və sonda çox maraqlı olan yeni bir düsturla tanış olaq. Bu düstur sizə faizli qatlıqdan, yəni omegadan molar qatlığa, yəni C-yə keçmək imkanı verir. Bunun üçün düsturda gördüyünüz kimi sadəcə olaraq maddənin faizli qatlığını, yəni ki, omegasını onun sıxlığına və sonra da onun ədədinə vurub bölü 10 rəqəminə vurub və bölürsüz onun molar kütləsinə və bu yolla siz onun ə birbaşa molar qatlığını tapmış olursunuz. İndi isə gəlin qarışdırma düsturlarının molar qatlıqla aid olan bölməsini nəzərdən keçəyək. Bilirsiniz ki, qarışdırma düsturlarımız çoxdur. Biz bunların kütlə payına aid olan hissəsini artıq öyrənmişdik. Molar qatlıqla aid də qarışdırma düsturlarımız var. Gəlin onlara baxaq. İlk öncə hər şeydən əvvəl qeyd edək ki, kimyadakı düsturlarımız çox asandır və onları əzbərləməyə ehtiyac yoxdur. Hər bir düsturun necə alındığını, necə çıxarıldığını asanlıqla dərk etmək Mümkündür. Əgər siz hər hansı bir düsturun necə tapıldığını dərk edirsinizsə, düsturu yaddan çıxarsanız belə, onu özünüz araşdırıb tapıb istifadə eləyə bilərsiniz. Və qeyd eləyək ki, eyni həcmli məhlulların qarışdırılması zamanı alınan məhlulun molar qatlığını tapırıqsa, bu zaman C1 = C2 / nə qədər məhlulun qatlığı verilimsə və nəticədə verilmiş məhlulların sayına bölə bilərsiniz. Belə bir düsturumuz var. Ondan sonra da qeyd edək ki, müxtəlif həcmli məhlulların qarışdırılması zamanı alınan məhlulun molar qatlığını tapırsınızsa, bu zaman da C1 = V1V1, yəni birinci məhlulun həcmi və onun molar qatlığının hasili və eyni şəkildə ikinci məhlulun həcmi və onun molar qatlığının hasili, bunları topluyursunuz və nəhayət də aşağıda həcmlərin cəminə yuxarıdakı ifadəni bölürsüz. Və bundan sonra bir düsturumuz da var. Deyir ki, məhluldan su buxarlandırıldıqdan sonra alınan məhlulun yeni məhlulun molal qatlığını hesablamak üçün belə bir düsturumuz var. C = (C1 * V1 - C2 * V2) / (V1 - V2) və burada da yuxarıdakı düsturdan fərqli olaraq üstəgə işarəsinin yerinə çıx işarəsini görmüş olursunuz. İndi isə gəldik molar qatlıqla aid məsələ həllərimizə. Burada biz bir neçə məsələ həlli yerləşdirdik, lakin bu molar qatlıqla aid həll edə biləcəyiniz bütün məsələlər deyil. Təbii ki, bu məsələlərlə bağlı biz məşqələ qruplarımızda danışacağıq. Siz orada testləri həll edərkən səhvlər edirsiniz və biz də o səhvlərin izahını verərkən siz bütün məsələ nömrələrlərin necə həll olunduğunu görmüş olursunuz. Burdan sonra qeyd eləyək ki, 1-ci məsələmizdə deyilir ki, 2,24 litr amoniak suda həll edilərək məhlul hazırlanır və məhlulun həcmi 500 ml olur. Bu məhlulun molar qatlığını tapmağı bizdən istəyir. Burada çətinlik ondan ibarət ola bilər ki, amoniakın bizə həcmi verilib, amma onun mol miqdarı verilməyib, amma bu çətin bir məsələ deyil. İlkincə yazırıq ki, amoniakın həcmi bərabərdir 2,24 litr. Ondan sonra məhlulun həcmi bərabərdir 500 ml və biz bunu litrlə ifadə edirik. Bu da eləyir 0,5 litr. Və burada da qatlıq bərabərdir suala. İlkincə qeyd edək ki 22,4 litr amoniak bərabərdir 1 mola. Bunu bilirik. Gazqanlarından və bu zaman aydın olur ki, 2.24 litr ammoniak verilibsə bizə və bu 0.1 mol amonyak deməkdir. Və qeyd edək ki, bu hesablamalar normal şəraitdə aparılan hesablamalardır. Bundan sonra qatlıq indeks düsturu işə düşür və nünəyə bölürük və buradan da 0.1-i 0.5-ə bölürük və 0.2 mol/litr və ya 0.2 molar qatlığında bir məhlul almış oluruq. Daha sonra bizdə belə bir məsələ var. 200 ml 0.5 mol/l qatlıqlı kalim hidroksid məhlulu hazırlamaq üçün neçə mol qələvi, yəni sövət kalim hidroksidən yedir götürmək lazımdır deyir. Belə bir məsələni həll etmək üçün ilk öncə məhlulun həcmini litrlə ifadə edirik. Bu 0.2 litr eləyir. Qatlığımız məlumdur, 0.5 mol/l idi. Qatlığımız və kalium hidroksidin mol miqdarını bizdən soruşur. Hesablamamıza başlayırıq. C = nübel V düsturundan bizə aydın olur ki, C-ni e, V-ya vursaq biz nüni tapmış olarıq. Və 0.5-i 0.2-yə vururuq və burdan da 0.1 mol almış oluruq. Molar qatlıqla aid məsələ həllərimiz davam edir. Növbəti məsələmizdə deyir ki, 10 faizi natrium hidroksid məhlulunun molar qatlığını müəyyən edin. Buradan natrium hidroksidin emeri artıq sizə verib 40dır. Bu emeri molar kütliyə çevirmək də sizin işinizdir. Və bilirsiniz ki faizimiz 10%dir və burada sıxlığımız 1.2 qram bölünsün millilitrdir. Burada niyə belə yaza bilərik? Çünki 1 kub santimetrimiz 1 millilitrə uyğun gəlir. Bunu yadda saxlamaq lazımdır. Və natrium hidroksidin emeri 40dır və bu deməkdir ki onun molar kütləsi, yəni 1 molunun qəbul olmuş kütləsi 40 qrama uyğun gələcək. Və qatlığı da soruşur, o da bərabərdir sualla və bu məsələni həll edəcəyik, lakin əvvəlcə siz cavabı tapacaqsınız. Əgər cavabla bağlı probleminiz olmasa, ümid eləyirəm ki, olmayacaq. Bu barədə rəy bölməsində bizi məlumatlandırırsınız. Əgər problem olsa da, təbii ki, məşqəli qruplarımızda bu məsələnin həllinə və cavabına baxacağıq. Amma ümid eləyirəm ki, həll edə biləcəksiz, çünki bu e, C ilə Omeqa arasındakı əlaqəli düsturun əsasən həll olunmalı olan bir məsələdir. Düstur Aşağıda verilib, düsturumuzla verdik sizə. Artıq buna görə də gözləməyin, irəli gedirik. Eyni bir maddənin 0.2 molar məhlulu ilə 0.6 molar məhlullarını qarışdırdıqda Hansı qatlıqda məhlul almaq olmaz deyir? Növbəti məsələmiz qarışdırdığınız məhlullardan biri 0.2 molar qatlıqlıdı, digəri isə 0.6 molar qatlıqlıdı. Deməli siz 0.2 və 0.6 arasında olan bütün qatlıq qiymətlərini ala bilərsiz. Yəni bu faizli qatlıqda olduğu kimi idi, kütlə faizində olduğu kimi, yəni bunların hər bir qiymətini bizim almağımız mümkündür. Bəs hansı qiymətləri ala bilmirik? Deməli bu qiymətlərdən kənarda olan 0.8-i biz burdan ala bilməyəcəyik. İndi isə molar qatlıqla aid məsələ yox tapşırıqlarına baxaq. 1-ci tapşırığımızda belə bir e, tapşırıq verilib. 3 dənə qab var. Birincisində 0.5 molar məhlul, ikincində 0.2 molar, digərində isə yenə 0.5 molar məhlul var. Məhz onların hər üçünü natrium hidroksid məhlullarıdır və bizə deyir ki, tıxaclar açıldıqda natrium hidroksid məhlullarının qatlığı necə dəyişər? Bu mövzunu bilirsiniz ki, o osmos təzyiqi və osmotiklər adında bir videomuzda daha geniş, daha ətraflı izah olunmuşdu və həmin videodan da bildiyiniz kimi məhlullar durulaşma çalışırlar və deməli qatlığı aşağı olan məhlulun qatlığı artır, qatlığı yuxarı olan məhlul isə qatlığı azalır. Deməli birinci qabla ikinci qabı müqayisə edəndə görürük ki, birinci qabdakı qatlıq ikincidən daha yüksəkdir, deməli 0.5 azalacaq. İkinci qabınızdakı məhlulun qatlığı isə bundan daha aşağıdır, deməli o artacaq. Bir də azalma, ikidə artma baş verir. Üçüncü qabda isə eyni qayda olaraq məhlulun qıvamlığında azalma olur. Çünki ikidə Artım baş verirsə, üçdə azalma olmalıdır. Çünki durulaşmağa çalışırlar, bunu qeyd eləyək. Çünki 0,2 molyarlıq məhlul 0,5 molyarlıq məhluldan daha durudu və bunu da unutmayaq. Və nəticədə birinci və üçüncü qabda məhlulunatlığı azalır, artan isə olur ikinci qabdakı məhlulumuz. Sonra belə bir cədvəl verilib. Cədvəldə iki məhlul var. Birinci və ikinci məhlul, onların həcmləri V1 və V2-dir, sıxlıqları ρ1 və ρ2-dir və molyar qatlıqları isə C1 və C2 olaraq göstərilib. Eyni bir maddənin birinci və ikinci məhlulları qarışdırıldıqda alınan məhlul üçün hansı ifadənin doğru olduğunu bizdən soruşur. Sıxlıqlar haqqında ρ1 * ρ2 ifadəsi səhvdir, çünki məhlullar qarışdırıldığı zaman sıxlıqlar toplanıb bilmir və sıxlıq yeni bir qiymət alır, onu hesablamaq lazım olur. Həcmlər toplanıla bilər, V1 + V2-ni toplaya bilərik, amma o haldakı kontraksiya baş verməyibsə, kontraksiya nə olduğu sizi maraqlıdsa, bu haqqında da yenə əlavə bir video çəkmişik. O video çəkili izləyib məhlulda gedən sıxılma prosesi və ya kontraksiya haqqında məlumat ala bilərsiniz. Molyar qatlığa gəldiyimiz zaman isə C1 + C2-dir. Burada molyar qatlıq toplanmağın deyir Və bu da təbii ki, səhvdir, çünki siz molyar qatlığı da sıxıqda olduğu kimi toplaya bilmirsiz. Onu düstur əsasında hesablayıb yeni qiymətini tapmaq lazımdır. Deməli, bu məsələmizdə bizim ə, cavabımız, məsələn, cavabın üstünə verməmişik. Ə deməli, hansı ifadələr doğrudur? Yalnız 2 ifadəsi doğrudur. Cavabımız B variantı olacaq. Sizlərin məsələ həll etmək qabiliyyətini artırmaq məqsədi ilə digər mənbələrdən olan digər tapşırıq tiplərini də bu videoya daxil etdim. Bu tapşırıq tipləri ingilis dili mənbələrindəndir və mən bunları sizin üçün tərcümə edib bura yerləşdirmişəm. 2 məsələmiz var. İstəsəniz videonu burada saxlayıb məsələləri özünüz həll etməyə çalışa bilərsiniz. İstəsəniz də ki, biz birlikdə məsələləri həll edəyək. İlk öncə verilənlərini yazaq bu məsələnin, bu məsələnin özünü səllələməyə çalışın çünki bu digərindən biraz daha gəlizdir, düsturlar çoxdur. Biz isə birinci bu məsələ ilə başlayaq. Burada e, alüminium sulfatın Molyar qatlığını 0.3 mol/l olaraq vermişdilər və burada biz reaksiya tənliyini yazmalıyıq. Nədir bu reaksiya tənliyi? Alüminium sulfatın ionlara ayrılması prosesini göstərən bir tənlikdir. Əslində buna reaksiya tənliyi demək düzgün deyil, prosesin tənliyi də əslində bu. Və burada da biz görürük ki, burdan 2 alüminium 3 müsbət ionu və 3 dənə SO4 2 mənfi ionu əmələ gəlir. Və biz bilirik ki, hər 1 molyar qatlıqda alüminium sulfat məlumunda alüminium 2 müsbət ionlarının qatlığı 2 mollyar və so4 2 mənfi ionlarının qatlıqları isə 3 mollyar olmalıdır. Və bunu nəzərə alaraq tənsuüllərimizi həll edirik. x = 0.6 mollyar və y = 0.9 mollyar qiymətlərini əldə etmiş oluruq. Digər məsələmizə gəldiyimiz zaman burada ilk öncə sıxlığın düsturunu istifadə edəcəksiniz, ardınca mol miqdarını tapmaq üçün kiçiyəm bölünsün böyəm düsturuna və həmin ardınca da molar qatlıq tapmaq üçün n bölünsün v düsturuna istifadə edəcəksiniz. Əgər bunları edə bilirsinizsə istifadə siz özünüz həll eləyin. Edə bilmirsinizsə biz davam edəyirik. Burada qeyd eləyək ki, kütləni tapmaq üçün m = rho * V ifadəsi var. Kütlə bizə niyə lazımdır? Çünki sonra o kütləni molə çevirəcək və natrium hidroksidin verilən sıxlığını, yəni 0.8-i vururuq 50-yə. Niyə 50-yə vururuq? Çünki 0.8 qram bölünsü millilitr idi və 50 də millilitr idi. Ona görə də vahidi uyğunluğu yaratmaq üçün onu birbaşa 50-yə vururuq. Yəni 50-ni litrə çevirib 0.05 yazmırıq, birbaşa 50 yazırıq və buradan natrium hidroksidin qramla miqdarını 40 qram almış oluruq. Buradan n übarədəki çiyəm bölböyəm düsturundan natrium hidroksidimizin, eee, deməli mol miqdarını hesablayırıq. E, Üz istəyirəm bu natrium hidroksid deyil Bu CH5OH'dur. Mən natrium hidroksid hardan gəldiyini bilmirəm. Üzr istəyirəm səhvime görə. Deməli CH5OH'dur və biz 40 bölük 46-ya, 46-nı görəndə ərsində bunu hissələdim. 40 bölük 46-ya burdan da mol miqdarı olaraq 0.78 mol almış oluruq. Və bundan sonra isə bərabərdir 0.78 molu məhlulların həcmlərinin cəminə bölürük. Burada həcmləri cəmlə hesablayanda 50 ml-i litrə çeviririk. Bu da eləyir 0.05 L və bunun da üzərinə 400 ml, yəni 0 35 litr gəlirik və nəticədə 0.87-ni bölmüş oluruq 0.45-ə və burdan da təxminən 0. sory 1 tam %93 molar qatlığında bir məhlul almış oluruq. Sonda sürətli kimya kursumuz haqqında qısa şəkildə məlumat verək. Bilirsiniz ki, Sürətli Kimya kursumuz Azərbaycanda analoqu olmayan distant kimya dərsləri təqdim edir və bu distant kimya dərslərimiz mövzular üzrə video dərslər kolleksiyasından, hansı ki, bura 250-yə yaxın video dərs daxildir, hər mövzuyu özəl qiymətləndirmə vasitələrindən, bura da biz quizləri nəzərdə tuturuq, cavablar özəli yoxlanılır. İnteraktiv dərs qeydlərimizdən danışırıq. İnteraktiv dərs qeydlərimiz də odur ki, siz orada ev tapşırıqlarını Ə daha doğrusu sinif işlərini yazarkən həmin sinif işləri birbaşa sizin evinizdəki bulud texnologiyası vasitəsilə kompüterinizə gedir və siz dərsdə qeydlər aparmalı olmursunuz. Bundan sonra da bizin xron distant dərslərimiz var. Bunlar da həftədə birinci dəfə təşkil olunur və sizlə bizim ünsiyyətimizi təmin edir. Gələcəyin dərslərindən bu gün faydalanın deyirik. Telefon nömrəmizi də ekrana qoyuruq. Bu videonu bəyənməyi, paylaşmağı və həmçinin müdləğ şəkildə rəy yazmağı yaddan çıxarmayın. Video aşağı hissəsində link var. Linkdən keçib bu video ilə bağlı kuizimizi istifadə edə bilərsiniz. Və beləcə diqqətinizə görə təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.